Hörmətli üzvə izləyiciləri, xoş gördük hər birinizi. Növbəti proqramımıza başlayırıq və bu gündə əlbəttə ki, bizim CrossFit ekspertimiz Zeynal Zeynalov hər zamanki kimi mənim yanımda. Zeynal, xoş gördük sənə proqramımıza. Əla idmançıları dəvət etmişik, həqiqətən də çox da maraqla gözlənilir. Çünki fiziki cəhətdən çox qüvvətli və özünə inanan iki şəxs bugün üzvə gələcəklər. Bizim karate üzrə Dünya Avropa çempionu Musa Niyazi Əliyev, onun rəqibi isə hazırda dünya judosunda ən tanınan simalardan biri, Avropa çempionu və ola bilər ki, o olimpiyadaya qatılsın və digər çempionatda belə yaşını nəzərə alsaq, bəlkə də ən titulu judoçumuz olacaq, Hidayət Heydarova qarşı olacaq. Zeynal, sual verməyəcəm ki, kim qalib gələcək, kim qalib gəlməyəcək, amma ümumiyyətlə, baxın, bugün bildiyimə görə proqram daha ağır olmalı. Bəli, getdikcə hər verilişdən verilişə biz proqramın çətinliyini artırırıq, bugün daha da çətin olacaq, amma dostlar düşünürüm ki, ötəsindən gələcəklər. Və ümid eləyək ki, bugün bax, idmançılarımızın bax, bu fiziki hazırlıqlarını nümayiş etdirməsi digərləri üçün də bir nümunə olacaq. Əslində, üz-üzəyə gələn idmançılar özlərinə yaxşı tərəfdən göstərirlər. Məsələn, Rafael Ağayev üz-üzədən sonra getdi çempion oldu, Tofiq Musayev, onu da təbrik edirik. Sonuncu buraxılışdakı çıxışdan sonra burada məğlub olsa da Tofiqə də mesaj göndəririk, burada revanşın gözləri. Amma öz döyüşünü, Rizin təşkilatının döyüşünü qələbə ilə başa vurdu, onu da bir daha təbrik edirik. Və biz bir qədər sonra bu iki idmançının mübarizəsini izləyəcək Niyazi Əliyev və Hidayət Heydarov. Niyazi, xoş gördük sənə proqramımızda. Xoş gördük. Azərbaycan karatesində ən titul idmançılardansan, amma müəyyən zədə problemləri səni il yarımdakı karatedən uzaqlaşdırıb. Buna baxmayaraq, fiziki daha çox yüklənmələr var. Hər kəs bilir ki, idman ictimaiyyətində olanlar Niyazi Əliyev yalnız fiziki öz qüvvətini artırmaqdadır və bu gündə çox iddialısın. İstərdim elə bu proqrama gəlişin haqqında nə düşünürsən? Çox sağ olun dəvətinizə görə, təşəkkür edirəm. Bu cür görə gözəl proqramda iştirak eləmək. Doğrudan ki, xoşdur. Özdür ki, özünüzdə bilirsiniz ki, çox gözəl də rəqibim var. Maşallah, sözün demiş idmançıdır, judoda. Nə deyərdim? İnşallah görək də nə olar. Bax, çünki hərəkətlər nümayiş olundu artıq və müəyyən qədər bir təsəvvür yaranır. Bəlkə də kənardan rahat görünə bilər, amma necə düşünürsən? Yəni, yox, onsuz da yorğunluq olacaq. Ən çox bizdə ayaq məşqində, belə baxanda. Çünki ayaq məşqi belə bir şeydir ki, birdən tutur. Tutur, ola bilər, alındıra da bilməliyik, amma çalışacaq alındırmağa, çünki borcumuzdur. Çünki axırıncı hərəkətdə mən salmışam, dilimin bəlasına düşdüm, amma eləyəcək, görək nə olar. Niyazi, 11 yaş fərqimiz var. Hidayət Heydarovla 11 yaş fərq var. Maşallah, İsmail. Bu, belə deyək, idmançı üçün 22 yaş ən əla yaşlardan biri. Bəli. Artıq səndə yaşın elə bir dövrünə çatmışsan ki, bəlkə də kimsə bəhanə də gətirə bilər, digər məsələlərdə ön plana çəkə bilər. Səndə belə bir şey yoxdur. Yox, bəhanə yoxdur. Dözümlü yaşa baxın. Olsa mənə 25 yaş verirlər. Belə də fərqi yaş, yaş fərqimiz yoxdur verilənlərə görə. Amma belə problem deyil, inşallah. Nəsə proqnozun var? Niyazi Əliyev, Hidayət Heydarov. Qalib kim ola bilər? Bilinmir. Bilinmir. Uğurlar. Sözsüz ki, mən istəyirəm olum, amma yenə də bilinmir. Uğurlar. Sağ ol. Proqramımızda bizdə YouTube-da xeyli şərh var idi ki, Hidayət Heydarovu da çağırın və belə bir rəqib düşdüm. Niyazi Əliyev, özün də bilirsən ki, fiziki cəhətdən çox qüvvətlidir və bu yarışa da xüsusi hazırlaşıb. Sən necə düşünürsən? Judoçulardan Rüstəm Oruçov çox güclü rəqibinə qalib gələ bilmişdi və artıq belə bir fikir yarandı ki, CrossFit-də judoçular həqiqətən də çox yaxşı bacarırlar. Xoş gördük. Çox sağ olun dəvət elədiyinizə görə. Baxmışam bu yarışa. Yəni, belə baxanda mənə tıqraqdan asad görsənir, amma yəni, Rüstəmdən soruşanın deyil çətindir.
İndi inşallah qalib olmağa gəlmişik. Yəni rəqibim də güclüdür, karatədə tanınmış idmançılardan biridir. Baxmayaraq zədəsi var, yenə qalib olmağa gəlib. Yəni inşallah kim güclü o da qalib gələr. Hirayət, əlbəttə ki, bu prosesə baxmışsan, amma yəqin ki, judo məşqlərində də müəyyən qədər bu dözümlülük məsələləri ön plana çıxır. Necə düşünürsən? Yəni sona qədər çatdırmaq və qalib gəlmək, rəqibdən öndə olmaq çətin olmayacaq? Bizdə judoda rol dözümlülük olduğuna görə belə asan gəlir, amma indi görək eləyəndən sonra görək necə təsir edəcək. Titulların belə deyim, arda arası kəsilmir, maşallah. Dünya üçüncüsən, artıq belə deyə, Avropa çempionu, digər mötəbər turnirlərdə də qalib gəlirsən və hələ ki, İdarə Federovun cəmi 22 yaşı var. Bu artıq sənin parlaq gələcəyindən xəbər verir və belə bir karyeranın davam elədiyi bir dövrdə yəqin ki, bu fiziki cəhətdən daha da qüvvətli olmaq, yəni növbəti mərhələləri də kömək etməlidir. Yəqin ki, fiziki məsələləri çox üstünlük verirsən. İndi olimpiyada az qalıb. İndi burada həm də özümü yoxlayacağam, görüm crossfitim nədədir. Yəni inşallah yaxşı çıxar. Hidayət, sonuncu sual sənə də verim. Hidayət Heydərov, Niyazi Əliyev. Proqnoz var, yəni kimisə qalib gələcəyi ilə bağlı. Proqnoz özüm udmaq istəyirəm. İndi kim güclü də qalib gələr. Dostla qalib. Sağ ol. Beləliklə, artıq biz hərəkətlərin nümayişinə keçə bilərik və Zeynal xahiş edə bilə həmin hərəkətləri nümayiş etdirək. Amma bugün deyəsən, ayaqları daha çox düşəcək. Bugün daha çox aşağı nahiyə işləyəcəyik. Birinci hərəkətimiz qantarı istənilən formada çiyinimizdə saxlayaraq, istər bu formada, istər bu formada saxlayaraq qutunun üstünə qalxıb düşmək. Bir dəfə sağ ayaqla qalxdıq və bir dəfə sol ayağına. Amma dik dayanmaq əsas şərtlərdən yəni, biridir. Son, amplitudanın olacaq. Son nöqtəsi odur ki, tam ayağa qalxmalıyıq. Bunu 30 dəfə eləyəcəyik. Ardınca 25 kiloluq daşı götürürük sinəyə. Bu formada, istənilən formada saxlamaq olar və bu məsafəni gətiririk. Gedib qayıtmalıyıq daşına. Və xətti mütləq keçmək lazımdır. Bəli. Növbəti hərəkətimiz qantellərə götürürük. Hər qantelin çəkisi 12 kg yarımdır və lunge hərəkətini işləyirik bu şəkildə. Və təzədən geri qayıtmalıyıq. Bu neçə dəfə olacaq, Seyno? 3 məsafəni gətirəmək. Yəni, 1, 2, 3. Gedib qayıtmaq və təzədən getmək. 3 dəfə bu məsafəni gətirəmək. Bundan öncəki hərəkəti isə 6 dəfə. Növbəti hərəkət bike. Bike-da 30 kalori yığmalıyıq. Bike hərəkəti artıq bizə tanışdı. Və sonuncu hərəkətimiz qayıdırıq qutunun yanına. Burpee, box jump. 10 dəfə. Nəzərə alaq ki, ayaqlar o qədər yüklənəndən sonra bax, bunu da doğru yerinə yetirmək heç də asan olmayacaq, amma onu qeyd edim ki, idmançılarımız sizə çox iddialıdırlar və bayaqdan deyirlər ki, bizim üçün heç bir problem yoxdur. Hər ikisi qələbəsinə inanır. Xüsusən də son hərəkət Niyazi dostumuzun bonusdur. Bəli, Niyazi Əliyev özü vurğuladı ki, yəni bu hərəkəti bir qədər də artırmaq lazımdır, ağırlığı artırmaq lazımdır. Hidayət də cavabında dedi ki, yəni o qədər də ağır proqram deyil. Baxaq görək nə olacaq, qarşıda bizi üz-üzə gözləyir. Artıq hərəkətlərlə də tanış olduq, idmançılarımız öz fikirlərini bildirdilər. Hər ikisi idealları gözlədiyimiz kimidir, Zeynal. Bəli, elədir. Və bir qədər sonra artıq onlar öz bacarıqlarını nümayiş etdirəcəklər, isim hərəkətlərini də yerinə yetiriblər. Sona qədər çatdırmaq mümkün olacaq, yoxsa necə? Mən inanıram ki, çatdıracaqlar. Əlbəttə, biz də buna inanırıq. İndi isə proqramımızın uyğun olaraq üz-üzə zamanıdır. Hərəkətlər də nümayiş etdirildi, hər şey hazırdır və idmançılarımızın iddiasından deyə bilərik ki, yəni maraqlı mübarizə gələcək və sona qədər çatdıracaqlar. Mən inanıram ki, sona qədər çatdıracaq. Əlbəttə, biz inanırıq, qarşıda çox gərgin mübarizə var, indi isə elə üz-üzəyə uyğun olaraq, üz-üzə zamanıdır.
Qəşək. Getdi. 1 2 2 3 3 4 4 5 5 tam açın. 6 6 7 8 9 10 10 11 bir daha tam açın. 12 2 əla. 13 3 14 4 tam qalıq. 15 əla. 16 tam qalıq, tam qalıq. 17 tam qalıq. 18 19 20 20 21 1 tam qalıq. 22 2 23 3 24 4 25 5 26 6 27 7 28 8 29 tam 30 axırıncı 30 axırıncı super. Tam keçir xətti. Əla. Əla. 1 1 əla. 2 axırıncı 2 ha. Axırıncı tam xətti keçirik. Tam xətti keç at. Super. Axırıncı tapeləri gör. Getdim bu poç. 1 Əla. 2 3 Super. 4 Əla. Dizimizi toxunduruq. 2 Dizimizi toxunduruq. Əla. 1 Super. 2 Super. Birində xətti keçirik. Xətti qalır. Əla. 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 Birində, birində. Qaçın atdıq. Əla, atdıq. Sayılmadı, sayılmadı. Süper. Süper. Əla, 3. Ehtiyatdan, ehtiyatdan.
4, tam qalaq, tam qalaq, tam qalaq. Tutmusan, əla. Artıq tutmusan. 2. 5, super. 3. Tam açıq. 4. 6, 4 dənə qaldı. Əlinə kömək eləmə, əlinə kömək eləmə. Super, 7. 8. 6. 2 dənə qaldı. 7, 7. Əla, birində bir dənə qaldı. 8. Super. Ayağı var, yox. Boş. Boş. Çox sağ olun, gəlir ki, mübarizəyə görə Niyazi çox qanlı-qanlı baxır, başa düşürəm o qədər. Başlayaq elə Niyazisən, bilirəm ki, o qədər daxmanlar yoxdur. İdealı idi Niyazi, gelirdi ki, yəni bu. Mən bir səhv deyirdim, bura gəldim. Yəni, ikinci dəvə deyirdin çağıracağım, mənə tapmayacaqsan Bakıda. Çətin niyə bu yaramdı Niyazi? Dilimin bəlasına düşdümə, tullanmaq var, ha. Sonuncu. Ha, orada ölmüşdüm bir şey. Ölmüşdüm, bir sən necə? Danışa bilmirəm biraz. Yəni ancaq ayaq dəmi bir vəzələdir, qanı çox tələb edir. Qan da başa gedməyəndə baş-başlayıb fırlanmağa. O biraz o çətinliyi çəkdi. Yoxsa belə o bu hərəkətləri normalda asıl eləsək saatdan eynə bilir. Məncə Hidayət də məndən razı olar. Prosta tez keylədik deyə, gör necə bax, gör nə qədər tez çəkmişəm, dizlərim göz göyərim. Yəni kim ki deyir ki, boşdur bu. Ay, nəsə, hasant deyiləmək, yəni yalan söhbətdir də. Gör, üstə nə gündəyəm. Hər halda sona qədər çatdıra bildiniz. Hə. Sənlə davam etmək istədiyə, həqiqətən də gərgin proqramı idi, rəqibdə gücü idi. Və bir ara fərqi artırmışdı Niyazi, amma sən sonda gəlib çatmışdın, amma o yıxılmaqlar kullanarkən bir qədər evi geri saldı sənə. Mən üçüncü oyunda şey oldum, ayaqlarım getdi. O olmasaydı, bəlkə də tullanmağı rahat edərdim. 3 dəfə də yıxıldım. Yəni, oyundu da, uduzdu məni. Əslində, uduzmaq demək olmaz, çünki sona qədər gərgin mübarizə getdi və layiqli rəqiblər ediz. Harada daha çox çətinlik hiss olundu? Məndə çətin üçüncü də oldu. O hərəkət heç vaxt eləməmişdim, deyə bütün ayaqlarımı çizirdi. Amma yenə də axıra kim gəldi. Sizdən sonra qatılanlar olacaq bura. Bax, həmin idmançılara sözləriniz maraqlı olar belə. Niyazinin də hidayətində. Hidayət, buyursan başla. Əlisi də, eləsizlər görəcəklər, dəmə olacaq. Niyazi, mən buna susmaqla cavab edin. Niyazi, Hidayət Heydərov necə rəqib idi? Əvvəldə özünlə qeyd etmişdim ki, asan olmayacaq. Çudur, hə də fiziki, bütün gün fiziki nəşdiyən adamlardır, öz çəkilən nəşdiyən adamlardır. Mən bilirdim, olsa çətin olacaq. Yəni, cüzi bir fərq var idi, 2-3 dənə tullanmaq olan fərqi var idi. Yəni, asan rəqimlə, məhkəm də asan rəqimlə bu cür işləsəyini heç bir belə yorulmazdı. Çünki bir-iki dənə hərəkət var idi ki, orada keçdi məni. Mən onun özünə də başlayanda dedim ki, tərəsmə. Keçdi məni ona çatmaq üçün biraz daha çox enerji apardım. Layıqlı da, ikisimiz də bir-birinə layıqlı rəqib idi. Burada udu-buduzmaq yoxdur. Bir şeyimiz də olmadı, bir fərqimiz də çox olmadı. Maşallah, uğurlar ona. İnşallah olimpiyadanın qalibi olar. Ürək istədiyi arzular çatar. Yaşı çox azdır. Düzdür, yaşı biləndən sonra biraz qanım qaraldı. Amma da keçdi. Amma əsas məqsəd odur ki... Əsas odur, özünü həyatda lap yaxşı tanımasam da idman kimi tanıyordum. Və yəni həyatda bir
Oturmamışıq, görüşməmişik. İndi hə, mütləq dostum, bu cür əziyyətdən sonra dost olmaq lazım. Hidayət, o yıxılan anlar oldu ki, o çətinliyi yaratdı orada. Yəni, elə bir məqam oldu ki, bəlkə davam eləməyim. Niyaziyə baxıb. Niyazi, orada Niyazi dalda olsaydı, mən oturub gezdirdim biraz. Allah, yani, gördüm yoxa gedir. Ağlınız olsun. Siz yani, üçün səbəqim yani, çox yani, güclü idi. Ya, yaşına görə güclü idim, cavanım da keçərəm ama keçərəm. Ayda, yenə yaşı salıq ortaya ya, qalma. Çox keçərəm. Sağ olun, hər kəsə uğurlar bir dəfə. Sağ olun. Sağ olun. Üzrə izləyiciləri, növbəti proqramımızın da sonuna gəlib çatdıq. Bizim crossfit ekspertlərimizdən Fuad Əliyev də nəzarət edirdi. Elə çox gərgin mübarizəni gözləyirik Zeynalov Fuad, amma hərəkətlərin yerinə yetirilməsi yəqin ki, dəqiqlik də oldu və saylarda heç bir problem yaranmadı. Bəli, heç bir problem olmadı. Bəs idmançılarımız haqqında nə deyə bilərsən, necə düşünürsən? Yəni, crossfitdə dözümlü bilər. Göstərdilər, bəli, əla çox dözümlü bilər. Crossfitdə məşğul olsa, yaxşı nəticə verə bilərdim. Demək olar ki, bütün idmançılarımız haqqında eyni fikirlər səslənir. Deyəsən də yavaş-yavaş crossfitə də keçəcəklər. Zeynal, bax, Niyazi Əliyevlə Hidayət Heydərovun adı çəkiləndə biz bilirdik ki, fiziki cəhətdən çox güclüdürlər. Yaş fərqi olsun, digər məqamlar heç nə o qədər də təsir etmirdi və baxmayaraq ki, ayaq məşqinə daha çox yükləndi, amma öhdəsindən gəlir. Bu, ümumi analiz etsən nə fikirlərin var? Ümumi analiz etsəm, deyə bilərəm ki, Hidayət biraz özlərində işləsə, rahatlıqla crossfit yarışlarına qatıla bilər, həmçində Niyazi. Hər ikisi. Hər ikisi, bəli. Bizi isə növbəti proqramlarda da çox güclü idmançılar gözləyəcək. Əlbəttə ki, biz növbəti üzrələrdə sizinlə yenidən görüşəcək. Mən crossfit ekspertləri Zeynal Zeynalov və Fuad Əliyev öz minnətdarlığımı bildirirəm. Çox sağ ol, Fuad Zeynal. Təşəkkür edirəm. Minnətdarlığımı bildirirəm. Siz isə üzrəni izləməkdə davam edin. Ölkənin ən qabaqcıl idmançıları burada özü crossfit bacarıqlarını nümayiş etdirirlər. Gələn görüşlərə deyək.